Azərbaycan dili imtahanında maksimum nəticə göstərən abituriyent bir səhvəli esse yaza bilmir. Bunu Elm və Təhsil Naziri Əmin Əmrollayev Bakı Təhsil İşçilərinin Sentyabr konfransında deyib. Nazir xatırladıb ki, bu yaxınlarda Azərbaycan dili və ədəbiyyat forumu keçirildi. Gördük ki, dil fənnilə bağlı problemlərimiz ciddidir. Dillə bağlı səriştələri öyrətməliyik. Bu sahədə səriştəsi olan şəxs yazıb danışmalıdır. Dil qaydaları və üslub bunun tərkib hissəsidir. Sertifikatlaşdırma üçün suallar hazırlananda gördüm ki, bizim fən mütəxəssisimiz belə bundan uzaqdır. Mən xahiş edirdim ki, belə suallar salmayaq. Özümüzü bir silsəvəyə salmışıq və oradan çıxa bilmirik. Ona görə Azərbaycan dilindən imtahanda maksimum nəticə göstərən abituriyent bir səhifəlik esse yaza bilmir deyə Nazir bunu olub Emin Əmrollayev əlavə edib ki, 40 il əvvəlki fizika fənninin də eyni şəkildə keçirilməməlidir. Bu gün tədris etdiyimiz məzmunun çox çətinldiyini etiraf etməliyik deyə Nazir Əmin Əmirullayev vurğulayıb.